Tutamadım önce, tutamadım doyunca. Sana özen düşen, sen öldün gittin. Bakmadı senden bu tuttan yedin. Baba da ölme, bu neyindir ha bunu? Gidin biraz mezelenim ondan, bassın bağlasın ben de kulağı alsın, vaxt geçsin. Tamam ay baba. Yalan şu kere kadar kalın. Neyini sen ay baba burada? Hiç de kadar kalın, bir evde oturmuştum. Öyle darıktım dedim, gelin bağda tut yiyeyim. He baba, yakşı elisi, sezonu da yemek lazımdır. He kadar kalın, he, bəhməz deyip bəhməz. He. Ay baba, ben sana bir de sual vereyim. 2-3 gündür haralardasın sen, görsen mi sen? Hiç de düşün var idi, geçmiştim. Hara geçmiştin? Hiç de, o günleri AYMG'den zencelemişler bana. AYMG, o ne day baba? Azerbaycan Mars. Araştırma grubu. Geliyorum, gel. Ne istediler senden ay baba? Bir tane. Müdür bana zencelerdi ki, baba tez özünü çatdır. Bu işi ancak sen halledebilirsen, halkı sen kurtarabilirsen. Ben de durdum, geçtim. Aha. Neyse, çıktım bari söyle. Gördüm evin 10-15 tane maşın düzülüp lan, hamısı ben gözlüyüm. Akran azahtan olmuşum. Neyse, mindim, geçtim. Neyse, geldim, girdim otağa. Gördüm müdür ben gözlüyüm. Dedi, ay baba, ümidimiz sağladı. Dedi, ben köpe oldu deniyorum lan, mesela, lan. Dedi ay baba, çiğirdi Marsa'dan gönderdi. O da gelir kaçmır lan ha. Bu işi bilen olsa bir tane sen bileceksin. Benim var, gel biraz oturak bende kalın, hadi. Otur abi baba, otur. Ay, yavaş yavaş. Ay baba. Neyse, haber alabilmedik. Dedi alsa alsa bir tane babamız alacak. Dedi sen dedekun George, git bir haber al Marsa'dan. İndi sen ki ay baba Mars'a gittin elə mi? Köpür sözümü kesme. Neyse, bana bir tane yalancında raket verdiler. Mindirdiler içine, 3-2-1 dedi uçurttular. Neyse, bir 10 kilometre uçmuştum, el oturup çay içirdi. Bir de görsem ne? Ne ay baba? Bir de gördüm Amerika raketi. Gördüm de fiyuu keşti. Sen ne vardın ay baba? Keşmeni işte demirəm. Raket görmen kesende, içindeki adam bana bir Allah gülüyen kimi güldü. Baba bunu yerde koyar mı? Baba yeri pitiliyir, kim dövünün pitiliyir? Babanın beyni kızdı. Dörtten düşen attım skorsu, rakete gaz verdim, sürdüm. Salam meleküm. Salam, sana gel otur, hep babam bana bu söhbətler edin. Otur kulağa sen. Hopşum, rakete gaz verdim. Böylerinden çektim. Süretimin küreği onu yolundan çıkardı. Raketi kainatın boşluğunda itti. Üstüne bir dege çekti, telefonuma zeng geldi. Kimden geldi çay baba? Amerikan prezidenti yoktu mu? Sarbaşçıya da var. O Trump'tı, neydi o? Hangi zeng geldi? Ne? Amerikan prezidenti sağ zeng geldi. Dedem ki onu aktı. Dedi ay baba, sen bizim raketi öz katından çıkardıysan. Dedim Trump, sizin o raketi süren gelirdi günah. O karşındı. Hopşum, dedi ay baba bilirəm, o biraz axmaq uşaqdır, onun adından ben senden üzül istəyirəm. Neyse, gördüm birden benzin daçkına sataşdı. Gördüm benzin kurtarır. Elə raketi aşağı zapropkaya indirdim ki benzin vurum lan Ay baba, Allah səni saxlasın, Mars'da zapropka olur. Köpə uşaqları, mubar, çona Mars söyle. İndi her yerde zapropka var, lan yanamız təzədir. Mars'da ticaret mərkəzləri, əyləncə mərkəzləri, hələ Mars Mall da var idi Neyse, indim Mars'a. Gördüm inan ki Mars'da çoramsı məni kurqandı. Gördüm birbirlerinin arasında Mars'a danışırlar da ne? Güya mən de Mars'a bilmirəm da ne? Geçtim ki birbirlerinin arasında danışırlar ki, Ağali,
Gələ bunda o birlərin yanına aparaq. Elə bilər fağır babayam da ana. Elə yallah gedib üstlərdə cündüm. Biri sağdan gəlir vururam, biri soldan gəlir vururam, biri arxadan gəlir vururam. Kim gəlir vurandan əşkəs deyirlər, babanın beyni qızıb da ana. Bir dənə əllərini qaldırdılar ki, ay baba, atan yaxşı, anan yaxşı, qadaqalım biz elədi sən eləmə. Nə desən edəcəyik. Gedimə köpək uşaqları, o tutduğumuz adamları bir-bir bura gətirin. Nəysə, bir dəqiqə keçdi, gördüm adamları gətirdilər, onlardı bir 70-80 nəfər belə hə. Bunları mindirdim raketə, düz sürdüm Azərbaycana. Apardım, AMG-yə təslim elədim, dedim ala, bu da sizin adamlarınız. Sən nəymişsin abi baba, əməlli başlı Marsa getdin, adamları götürdün, gətirdin eləmi? Belə də, Marsa getmək məndən tərinlərdə oynamaq kimi şeydir qadaqam. Getdim Marsdaşlar, Mars elədim, gəldim. Qadaqam deyim, mən getdim, sağ olun. Yaxşı ol, ay baba. Yaxşı ol, ay baba, yaxşı ol. Qalın, qədər qədər, yaxşı ol. Xayyəm, öz aramızda, baba yaman pitiliyirdi. Amma adamın üstündə Allah var, göft olsan maraqlı idi. Presents speaking photos and videos. Şirin olsun ay baba. Qadaqam, sağ ol abala qadaqam, sağ ol. Nə qarsan, niyə otursan orada? Demizəm yıxılasan. Heç qabala qoyun otarırdım elə burda. Sən nə varsan qabala? Heç nə ay baba, şəkliniz az çəkirəm buralarda. Eləmi? Laf yaxşı qadaqam, çək. Neçədən o qoyunun var ay baba? Bəkə polu, sən nə yılasın nə qədər qoyunun var? Bir də qarın üstündən qoyacam ha bundan. Yaxşıdan aqsaqqal, nə dedim ki sən belə əsəbləşdən? Əbala, üzvü meqadaqal. Albad olandan bəri, yaman əsəblərin pozulubdur mənim. Heç nə olmaz, olan işdir, olan işdir. Əbala, sən nə şəkil çəksin? Deyəsən, bəyəkdən şəkil çəkirəm buranı. Ay baba, bu daşların şəkilini çəkirəm. Niyə qadaqalım? Baba, bu daşlar bizim tariximizdir. 11-ci yüzyıldə zəlzələ zamanında qalmış dağıntılardandır. Bu daşları isə Gəncə çayı yuyub üzə çıxardıb. O deməkdir ki, bizim addım atdığımız hər bir yerdə tariximiz var. Sadəcə üzə çıxarmaq lazımdır. Qadaqam, düz eləyirsən. O vaxtı babanın bu tikintilərdə çox əziyyət olub. Ay baba, Allah səni sağlasın. Sən deməkdirsən ki, bu daşların tikintisində sən də olursan? Bana da, o vaxtı babanın eşşək arabasından daşını, qumunu, suyunu daşıyırdı. Hamısı özü tikmişəm. O vaxt simit yox idi. Elə yumurta sarısından zaddan, ana, simit əvəz işlədirdik. Allah səni sağlasın, ay baba. Deməli, 11-ci yüzyıldə baba tikinti ilə də məşğul olub. Əzgür köpəyoğlu, əzgür.
kələlərin üstündən qoyacağım abi deyəm çanağı. Ay baba, yaxşı nərləmə, qələt elədim lan ata. Ay baba, de görüm o siyasətçilərdən zəng gələn yoxdursa. Eylilə, nərlə bilər, telefonu dayanılmış ki. Ay, o gün axşam evdə oturmuşdum. Bir də kimdən gələsə yaxşıdır. Kimdən gələr, çay baba? Ha, bu Veran xana qalmış Ermənistandan zəng eləmişdir. O, nə bilim, Paşanyandır, nə poxdur, nə zibildə, o zəng eləmişdir. O niyə zəng eləyib sağa? Dəyəl nə deyəcəm, qobur tapıra gəndirim. Deməli, birinci çox nevləndim, nə? Dedim, köpümdür qas, indi bana nə zəng eləyibsən, nə də bala? Birinci mənlə yekə-yekə danışırdı. Dedim, zatına nələr, nə mənlə yekə-yekə danışsan, o vaxtı sənin ananı görsə də, Əsən kim olsan ha dedim ha. O da qəhdi dedi ki, ay baba, yaxşı nə biləm, nə niyə özmə vursan, indi cavan oğlanam, bilməmişəm nə. Dedim ha, it balası, nə zəm deyilibsən? Dedi ayaqsaqqa, mən ağlı meşdək kəsmir, qoy kimi şeyəm nə. Bu ölkəni idarə eləməliyəm, mənə bir məsləhət ver. Nə məsləhət ay baba? Dedi ay baba, Qarbaçov kimi ağıllı olmaq istəyirəm. Dedim ay, sənin zatına nəhlə. Oğlun başında dünya xəritəsi var, ona görə o ağıllıdır. Sən də başlayan dünya xəritəsini çəkdir, sən ağıllı ol. Bəs sonra nə oldu ay baba? Heç də, biraz ətişimin dibindən çıxanı dedim, adva verdim üzünə. Ay sənin qadan alım, nə bir eləyirsən? Heç ə, üstümdə bir üç gün keçdi, məhlədə ağaçlar sürüyordu. Gördüm yenə zəng gələni. Dedim, ə, zatın nə ləhlədi, indi nə zəng gəlirsən, ha, nədir? Bu köpək oğlunda olan üzə bax, indi nə deyirdi ay baba? Deyir ay baba, nəslim köşüm sənə qurban. Bir sözlə deyəcəm, söt ha. Dedim ha, tez deyə qutac olum nə deyirsən, və yoxsa başımı oynasacam səni. Dedi ayaqsaqqa, dedin kim elədim, başıma dünya xəritəsini çəkdirdim, amma ağıllanmadım. Dedi ay baba, elə eşşəyəm ki, eşşək bunu demişdi, pah, gülmək məni tutdu. Dedi ayaqsaqqa, nəyə gülürsən? Dedim ay, zatın ələlə, gəsə bir məsəl çəkim. Dedim eşşəyə qızıldan nal vursalar da, Eşşək elə yeni eşşəkdir. Pah, sən qadan alarım ay baba, nə gözəl deyibsən, ey. Bu köpoğlu, elə od qoydum ki, ha. Sələl, odur budur, bana ta zəng eləmir. Hə, qədər qalmış, ya bax, deyə gedim. Qoyunların vaxtı deyə bu mapandama salın. Qədər qalmış, sələl. Yaxşı yol, ay baba. Ehtiyat ol, ehtiyat. Ay, qədər qalmış. Ay baba, nə oldu? Ay Eşan, haradasan? Gəlib çıxmadın, yerin məlum. Baba buradaydı, yenə basıb bağladı. Hə, cof idi, cof idi, hə, hə. Amma cof da olsa maraqlı idi. Gəlmədin, anan ağarıb gəlmədin. Neçədənə bu qoyun tutasan? Baba, bu taşlar bizim tariximizdir. 11-ci yüzyıldə zəlzələ zamanına qalmış qalıntılardır. Bu daşları isə... Bir. Yaxşı, abi, bax, qadanan, bağışda qələt elərdim mənə. Ay, baba, deyinə görəm o siyasətçilərdən də... Bir. Hə, bu dağılmış bir yerlə qalmış bir Ermənistan yoxdur mu? Bir. Hə, bu dağılmış bir yerlə xana qalmış Ermənistan yoxdur mu? Onu prezidenti zəngirəm. Hə, bu dağılmış bu prezidenti... Dedim ay köpoğlu, gəl sənə bir məsəl çəkim. Eşşəyə qızıldan nə vursalıq. De görüm. Dedim eşşəyə. Dedim eşşəyə qızıldan nə vursalıq. Dedim eşşəyə nə... De görüm. Dedim eşşəyə qızıldan nə vursan, dedim eşşəyə nə vursan.